Azərbaycan ərazilərini işğaldan azad edərək regionda geosiyasi mənzərəni dəyişdirib. Ox24.com Xəzər TV-yə istinadən xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında parlamentin spikeri Sahibə Qafarova deyib. Parlamentin sədri sülh sazişi ilə bağlı Ermənistana çağırış edib. İclasda İranın yürütdüyü anti-Azərbaycan siyasəti kəskin tənqid edilib. Millət vəkili Qənrə Paşayeva İranın addımlarını qonşuluq münasibətlərinə sığmadığını, Elman Nəsirov isə rəsmi Tehranın ölkəmizə qarşı nankorluq etdiyini vurğulayıb. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklər isə 3-cü oxunuşda qəbul edilib. Dəyişikliyə əsasən, bütün növ əmək pensiyalarının məbləği hər il vahid qaydada indeksasiya edilərək artırılacaq.